Muxtar Respublikada əhalinin eləcədə dövlət və özəl sektorda çalışan kollektivlərin fövqəladə hallara qarşı hazırlığı diqqətdə saxlanılır. Xüsusilə payız-qış mövsümündə təbii qaz və elektrik enerjisindən istifadə zamanı təhlükəsizlik qaydalarına əməl olunması daha çox gündəmə gəlir. Bu məqsədlə növbəti maarifləndirici tədbir Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiyalar Nazirliyinin əməkdaşları üçün təşkil edilib. Tədbirdə əhalinin və ərazilərin fövqəladə hallardan qorunması sayəsində həyata keçirilən tədbirlərdən, eləcə də müxtəlif respublika ərazisində ehtimal olunan təbii və texnogen xarakterli fövqəladə hadisələr, bu zaman davranış qaydaları barədə məlumat verilib. İnsanların yatdığı yerdə zəlzələ baş verirsə, ilk anda insan yuxudan ayrılır, təbii ki, gərgin olur. Həmin vaxt insanlar nə edir? Genə psixoloji cəhətdən gərginliyi artır, tez bir zamanda üzərində olan yorğanı başına çəkməli. Bəyər imkan eləyə bilirsə, yatdığı çarpayının böyrünə düşməlidir. Və gözləməli, əgər zəlzələ baş verdi, biz ailə üzvləri istər binanın küçlərində, istər stolların altında yerləşdirdik və gözləməli iş gəlişə tutarlar. Qeyd olunub ki, Muxtar Respublikamız seismik zonada yerləşir. Bu baxımdan hər bir təşkilatda mülki müdafiə işinin təşkili, əhalinin və ərazilərin fövqəladə hallara hazırlığı diqqətdə saxlanılmalıdır. Çıxış edənlər fərdi yaşayış evlərində qaz və elektrik cihazlarından düzgün istifadə, için yanğın söndürmə vasitələrinin istismarından, eləcə də dəm qazı, yaranma səbəbləri, ondan qorunma yolları, zəhərlənmə zamanı davranış qaydalarından danışıblar. Diqqətə çatdırılıb ki, qaz təsərrüfatında təhlükəsizlik tələblərinin pozulması səbəbi əhali arasında dəm qazından zəhərlənmə və boğulma hallarına rast gəlinir. Müəyyən olunub ki, bu cür hadisələrin əksəriyyəti yaşayış sahələrində müxtəlif növ məişət, qaz cihazlarının, o cümlədən su qızdırıcılarının quraşdırılması və istismarı zamanı vətəndaşlar tərəfindən texniki təhlükəsizlik və yanğın təhlükəsizliyi qaydalarının tələblərinə riayət edilməməsi səbəbindən yaranır. Mütəxəssislər su qızdırıcı cihazların düzgün quraşdırılması, onların istifadəsi, mütəxəssislər tərəfindən vaxtında texniki baxışın keçirilməsi və hansı səbəblərdən sıradan çıxması və dəm qazından yaranan zəhərlənmələr, həmçinin yaşayış evlərində dəm qazının olduğu bildirən cihazın quraşdırılmasının vacibliyi barədə məlumatlarını əyani izah ediblər. Vətəndaşlar eyni zamanda su qızdırıcını istifadə edən zaman bunu yüksək temperaturda istifadə edir. Yüksək temperaturda istifadə olunmasına yol vermək olmaz. Maksimum 42-43 dərəcədə istifadə olunmalı. Və eyni zamanda fasilə ilə istifadə olunmalı. 2 saat müddətində əgər su qızdırıcı dayanmadan işləyərsə, gördüyünüz bir yanma kamerası deyilən bu örtüyü var, tam əlib yoxa çıxacaq. Real Kərimov, Əli Məmmədov, Namiq Abbasov, xəbərlər.